Siyasetimiz halk tarafından desteklenir. Bizim siyasetimiz halk tarafından desteklenir. Bizim siyasetimize büyük inam var. Müharibə ve onun neticeleri bir daha Azerbaycan halkını emin etdi ki, bu inamı bize Azerbaycan halkı bəxş etmişdi. Bu sözleri Prezident İlham Əliyev Silahlı Qüvvələr Günü münasibetiyle Azerbaycan ordusunun rəhbər ve şəxsiyyətinin bir grupu ile görüşünde deyib. Çünkü neyi demişikse onu da eləmişik. Ne vaxt, necə, neyi etmək lazımdır biz bilirik deyəndə məhz bunu nəzərdə tutur. Biz Ermənistana şans vermişdik və danışıqlarda iştirakımız, mən bunu əvvəllər də demişəm, bizim ən böyük güzəştimiz ola bilərdi. Ərazi bütövlü məsələlərində hər hansı bir güzəştən söhbət gedə bilməzdi və bu mövqe bəllidir, mən bunu dəfələrlə Azərbaycan xalqına çatdırmışdır ki, Azərbaycanın ərazi bütövlü danışıqlar mövzusu deyil və heç vaxt olmayacaq. Dağlı Qarabağ Azərbaycan torpağıdır və biz ərazi bütövlüyümüzü tam bərpa etməliyik. Və bu mövqe xalq tərəfindən dəstəklənirdi. Çünki bunun başqa variantı ola bilməzdi. Danışıqlarda iştirakımız Ermənistana şans verirdi ki, qan tökülmədən bu məsələ öz həllini tapsın. Ancaq Ermənistan yəqin ki, bunu başqa cürə yozur. Bəlkə də hesab edirdi ki, biz tərəddüd edirik. Bəlkə də hesab edirdi ki, biz öz ərazi bütövlüyümüzü bərpa etməyəcəyik. Bəlkə də hesab edirdi ki, biz bu vəziyyətlə barışa bilərik. Halbuki mən dəfələrlə demişdim ki, biz heç vaxt bu vəziyyətlə barışmayacaq. Nəyin baxasına olursa olsun, öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Və Ermənistanın danışıqlar prosesində sərgilədiyi riyakar mövqe, deyə bilərəm ki, vasitəçiləri də artıq bezdirmişdir. Çünki Ermənistan və onun rəhbərliyi beynəlxalq vasitəçiləri də aldatmağa çalışırdı. Və elə şərtlər qoyurdu ki, bəri başdan hər kəs bilirdi ki, bu şərtlər qəbul edilməzdir. Mən demişdim ki, heç vaxt biz imkan verə bilmərik ki, bizim tarixi torpağımızda ikinci erməni dövləti yaradılsın. Birinci erməni dövləti bizim tarixi torpağımızda yaradılıb. Bunu indi bütün dünya bilir, tarixçilər bilir. Deyirdim ki, əgər kimsə ermənilər üçün ikinci dövlət yaratmaq istəyirsə, öz ərazisində yaratsın bunu. Azərbaycan ərazisində yox. Və bu mövqe tarixi ədalətə əsaslanırdı. Və biz bunu bəyan edirdik və Ermənistana şans verirdik. Ancaq onlar bu şansdan istifadə etmədilər.